Bugün sizlərə xüsusən qız uşaqları olan ailələri maraqlandıran bir mövzu haqqında danışacağım. Uşaqlar müəyyən yaşlara qədər uşaq həkimlərinin nəzarətində olurlar. Onlar nə zaman ginekoloqa müraciət etməlidirlər? Əgər 14 yaşına çatmış bir qızda ikinci cins əlamətlər, yəni süd vəzlərinin inkişafı, tüklənmə yoxdursa, bu zaman ginekoloqa müraciət edilməlidir. 16 yaşına çatmış birində hələ aybaşı başlamayıbsa, bu zaman ginekoloqa müraciət edilməlidir. İlk menstrual sikldən sonra şiddətli ağrılar, şiddətli qanaxma şikayətləri varsa, bu halda mütləq ginekoloqun müayinəsindən keçmək lazımdır. İlkin dövrlərdə, yəni ilk 2-3 il ərzində menstrual sikl başladığı dövrdə aybaşı gecikmələrini 45 günə qədər normal sayırıq, çünki yumurtalıq və beyin qabığı arasında əlaqə tam formalaşmayıb. Lakin 21 gündən az olan və çox miqdarda olan qan itkiləri, bunlar anormal sayılır və mütləq vaxtında müdaxilə olunub müalicəsi alınmalıdır.